Bakı-Quba yolunun Sumqayıt şəhər ərazisindən keçən hissəsində ağaclar əkilib. Əkilən ağaclara aqrotexniki qulluq göstərilib. Bildirək ki, Sumqayıtda yaşıllıqların artırılması istiqamətində mühüm işlər görülür. Son 9 il ərzində yaşıllıqların həcmi 3,5 dəfə artırılıb. Belə ki, 2015-ci ildə yaşıllıqlar 560 hektar ərazini əhatə edirdisə, indi bu rəqəm 1900 hektara yaxındır. Bu da sakinlərin rahatlığını təmin etmək üçün edilən mühüm addımlardan biridir.